Bugün futbol üzrə Avropa Çempionatının daha 3 oyunu keçiriləcək. A qrupunda 1, B qrupunda isə 2 maç olacaq. A qrupundakı Wales-İsveçə görüşü Bakı Olimpiya Stadionunda olacaq. Bu, Azərbaycan paytaxtında keçiriləcək ilk qarşılaşmadır. Qarşılaşma saat 17-də start götürəcək. Maça təxminən 6-7 min bilet satılıb. Komandalar böyük turnirlərin final mərhələlərində ilk dəfə üz-üzə gələcəklər. İndiyənə də 2 yığım arasında oynanılmış 7 oyunun 5-ində İsveçə, 2-sində isə Britaniya təmsilçisi qələbə qazanıb. Komandalar heç vaxt heç-heçəyə razılaşmayıb. B qrupunda turnirin ideal komandalarından hazırda FIFA reytingində ilk pillədə qərarlaşan Belçika Rusiya ilə, Danimarka isə Avropa Çempionatının debütantı Finlandiya ilə üz-üzə gələcək. A qrupu 1-ci tur saat 17-də Wales İsveçrə, B qrupunda saat 20-də Danimarka Finlandiya, saat 23-də isə Belçika Rusiya ilə qarşılaşacaq. Oyunların qüsursuz təşkil edilməsi üçün uzun müddətli hazırlıqlar gedib. Bu günlərdə qonaqlı qaralı olan ev sahibi Bakının nəqliyyat təminatı barədə Mayıs Ağayev məlumat verib. Şəhər nəqliyyatı bir daha qeyd etməsəm ki, daşımalar hazırdır və xatırlatmaq istərdim ki, daşımalar 4 istiqamətdən olacaq. Bu X1 xətti üzrə avtobuslar Qara-Qara metro stansiyasının yaxınlığındakı Sevinç Günün çatının yanından, X2 xətti üzrə isə avtobuslar Səməd Vurğun bağının yanından Bakı Olimpiya stadionuna hərəkət edəcəklər. Bu iki xətt yerli azarkeşlərin daşınması üçün nəzərdə tutulub və qeyd etmək istəyirəm ki, oyun bitdikdən sonra da Bakı Olimpiya stadionunun ictimai nəqliyyat terminalından həmin bu avtobuslar X1 və X2 xətti üzrə müvafiq istiqamətlərdə sərnişinlərin geri daşınmasını həyata keçirəcəklər. Ona görə bir daha bilet alan azarkeşlərə demək istəyirəm ki, oyun bitdikdən sonra da avtobuslardan düşüb stadiona gəldiyi istiqamətdə geri qayıtsalar, avtobuslardan rahat şəkildə istifadə edib həm Qara-Qara metro stansiyası, həm metronun 28 may stansiyası istiqamətində hərəkət edə biləcəklər. Şəhərdəki ümumi təhlükəsizlik məsələlərinə gəlincə isə Daxili İşlər Nazirliyinin şöbə müdiri İlşad Hacıyev bu barədə vətəndaşlara müraciət etdi. Azarkeşlərə tövsiyəmiz ondan ibarətdir ki, yalnız plastik qablarda 100 mg-a qədər su açıq vəziyyətdə apara bilərlər. Ancaq nəzərə alınmalıdır ki, hər hansı bir digər əşya, xüsusilə protexniki vasitə, şüşə qab, şüşə əşya içəri aparmaq qadağandır və mühafizə və təhlükəsizlik koridorlarında həmin əşyalar onlardan götürüləcəkdir. Nəzərə alsınlar ki, stadion daxilində 35-ə qədər müxtəlif ictimai yaşı obyekti fəaliyyət göstərir. Qeyd edək ki, təqvimə əsasən Bakı Olimpiya Stadionu A qrupunun İsveçrə-Uyes maçı ilə yanaşı, Türkiyə-Uyes və Türkiyə-İsveçrə qarşılaşmalarına eləcə də 1/4 final mərhələsinin bir oyununa ev sahibliyi edəcək.